Orxan bəy, Uspace adlı bir markanı artıq əmtəə nişanı eləmişəm. Lakin sosial mediada başqa bir tanımadığım şəxs eyni adla eyni fəaliyyət göstərir. Neyniyə bilərəm? Ümumiyyətlə, bu məsələyə əmtəə nişanları və əqli mülkiyyət hüquqları aspektindən yanaşmaq lazımdır. Əgər siz əmtəə nişanını qeydiyyatdan keçirmisinizsə və artıq kimsə sizin əmtəə nişanından qanunsuz istifadə edirsə, bu artıq əqli mülkiyyət hüquqlarınızın pozulmasına səbəbdir və siz bununla bağlı hüquqlarınızın müdafiəsi üçün həm Əqli Mülkiyyət Agentliyinə, həm Anti-İnsar və İstehlak Bazarlarına Nəzarət Dövlət Xidmətinə hal-hazırda agentlik olub, həmin quruma və məhkəmələrə müraciət edə bilərsiniz. Sizin keysinizdə burada problem ən əsas diqqət yetirilməli məqam haqsız rəqabətin yaranmağıdır ki, digər şəxs sizin artıq xalq arasında, ictimaiyyət arasında məşhurlaşan nişanınızdan, markanızdan istifadə edərək əlavə gəlir, qanunsuz gəlir əldə edir. Və bu halın qarşısının alınması üçün tövsiyə olunur ki, Anti-İnsar və İstehlak Bazarlarına Nəzarət Dövlət Xidmətinə müraciət olunsun, haqsız rəqabət halı araşdırılsın və təsdiq edilsin və bu proses öz təsdiqini tapdıqdan sonra məhkəmə qaydasında sizə dəymiş maddi ziyanın, həmçinin onun əldə elədiyi qanunsuz gəlirə nisbətdə əldən çıxmış faydanızın hesablanaraq sizə ödənilməsini tələb edəsiniz.